Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizə qalada Zeytun restoranının yaxınlığında 3 sot torpağın içində yerləşən 4 otaqlı yaşayışlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, bura evimizin qonaq otağıdır. Onu da qeyd edim ki, ev əşyaları ilə birlikdə satılır. Qiyməti 48 min manatdır. Real alıcı ilə razılaşma ev yəhs tərəfindən olacaq. Buyurun əzizlərim, evimizlə tanış olun. Bura ikinci otağımızdır. Yəni otaqların sayı çoxdur. Yəni ona görə də yəni 5-3 də çoxdur. Ona görə yəni bu otağı ilə yük otağı eləyiblər. Bura ailə yataq otağı. Əzizlərim, elə burada vallahi bu xol da bir otaqdır elə. Bura yenə də bir ailə yataq otağıdır. Bura bizim mətbəximiz. Burada sanuzel. Əziz izləyicilərim, onu da qeyd edim ki, evimiz ümumilikdə, yəni 6 sot torpağın içində yerləşib, yəni qoşu da satılır. Kim ki bacınızla, qardaşınızla, əminiz oğlunuzla qoşu olmaq istəyirsinizsə, yəni ikisini də götürə bilərsiniz. Və burada gəlin göstərim sizə. Aradan bir-birinə keçməyə yol qoyublar. Kim ki ayrı-ayrıqda istəyəcəksə, aranı kəsəcəyik. Yəni bir həyətdə iki evdir. İkisi bir kədə satıla bilər, ayrı-ayrıq da satıla bilər. Bu evin qiyməti 48 min manatdır. Real alıcı üçün qiymətli endirim evi yəhs tərəfindən olacaq. Həyətdə meyvə ağaçları, yəni özünə tikilmiş evdə əzizlərim. Sənəti də icra sərəncamıdır, kupçuya gedən sənətdir. Biri fərqi də ev baxım.